Yıxılaraq getdin bu yollar, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün bir yol var. Dostların gözünün önündə bir-bir ölüb gedirlər. Qurtara bilər inan ki, ən azı həyatı bu rap. Kosmos uçmaq daha rahatdır, rezerv edirlər. Şəhərin kassalarında 10 manata VIP bilet. Oyan dostum, həyatın yarıda bitmədən 25 yaşında beyin quruyur, çürüyür bədən. Sənin gəlir üstündən ətir əvəzinə dərman qanıyır. 15 yaşlı uşaq indi kitabdan çox dərman tanıyır. Neçə yaxşı əhatələrdən söküb də aldılar səni. Xəyalını qurmadığın yüksəkliyə qaldırar səni. Və bir gün qanadlarını tanrı qırıb tullayan zaman, de görüm kim olacaq yıxıldıqda qaldıran səni. Rusulət oynayır o həyat ilə risk edəndi. Ağrı hiss edən deyil, amma valideynləri hiss edəndi. Heç vaxt qaraltıb da öz həyatımı qaraltmadım. Səni pis göstərən şey də güzgü deyil, şüşədəndir. Damarını eynəliyib bir küt üstü dartdığın zaman, dünyadan uzaqlaşıb görmürsən qəribə halını. Və bir də geriyə dönüb dünyana baxdığın zaman, görürsən ailən dağılıb, uşağın əlindən alınıb. Yıxılaraq getdin bu yolda, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün bir yol var. Yıxılaraq getdin bu yollar, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün dost bir yol var. Yıxılaraq getdin bu yollar, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün bir yol var. Düşünürəm ki sonum olarmı dəryanın kimi. Bu tamam başqa tüstüdür, bu deyil qəlyanın kimi. Bu elə bir əvəzdir ki bil, məni ona tələsdirir. Ağrım sümüyümədək, bunu bədəndə hər yanım bilir. Görəsən səbəbi nə idi? Narko dünya mahnısıydın ağlı basın. Məni də məhv eləyin, tez arxamda quyumu qazın. Maqazin xəbərlər, adımı ifşa. Mənə də bir oyun qurun, bax elə bir oyun yazın. Bilərək səhv eləyim, baxanda yaxşı görürdüm, bu zibildə hakimləri məhv eləyib. Deyinim hər bir gəncə, elə bir səhv eləyin ki, bacarıb sonunda siz öz-özünüzü əhv eləyin. Dənizdə boğularkən iradəm güc eyləməz, hər dalğada məhv elədim mən nə qədər hüceyrələr. Ona bağlanıb qərq oluram, deyəsən dəli oluram, mən dəli oluram. Yıxılaraq getdin bu yolda, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün bir yol var. Yıxılaraq getdin bu yollar, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün dost bir yol var. Yıxılaraq getdin bu yollar, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün bir yol var. Dostların gözünün önündə bir-bir ölüb gedirlər. Qurtara bilər inan ki, ən azı həyatı bu rap. Kosmos uçmaq daha rahatdır, rezerv edirlər. Şəhərin kassalarında 10 manata VIP bilet. Oyan dostum, həyatın yarıda bitmədən 25 yaşında beyin quruyur, çürüyür bədən. Sənin gəlir üstündən ətir əvəzinə dərman qanıyır. 15 yaşlı uşaq indi kitabdan çox dərman tanıyır. Neçə yaxşı əhatələrdən söküb də aldılar səni. Xəyalını qurmadığın yüksəkliyə qaldırar səni. Və bir gün qanadlarını tanrı qırıb tullayan zaman, de görüm kim olacaq yıxıldıqda qaldıran səni. Rusulət oynayır o həyat ilə risk edəndi. Ağrı hiss edən deyil, amma valideynləri hiss edəndi. Heç vaxt qaraltıb da öz həyatımı qaraltmadım. Səni pis göstərən şey də güzgü deyil, şüşədəndir. Damarını eynəliyib bir küt üstü dartdığın zaman, dünyadan uzaqlaşıb görmürsən qəribə halını. Və bir də geriyə dönüb dünyana baxdığın zaman, görürsən ailən dağılıb, uşağın əlindən alınıb. Yıxılaraq getdin bu yolda, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün bir yol var. Yıxılaraq getdin bu yollar, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün dost bir yol var. Yıxılaraq getdin bu yolda, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün bir yol var. Düşünürəm ki sonum olarmı dəryanın kimi. Bu tamam başqa tüstüdür, bu deyil qəlyanın kimi. Bu elə bir əvəzdir ki bil, məni ona tələsdirir. Ağrım sümüyümədək, bunu bədəndə hər yanım bilir. Görəsən səbəbi nə idi? Narko dünya mahnısıydın ağlı basın. Məni də məhv eləyin, tez arxamda quyumu qazın. Maqazin xəbərlər, adımı ifşa. Mənə də bir oyun qurun, bax elə bir oyun yazın. Bilərək səhv eləyim, baxanda yaxşı görürdüm, bu zibildə hakimləri məhv eləyib.
Deyinim hər bir gəncə, elə bir səhv eləyin ki, bacarıb sonunda siz öz-özünüzü əhv eləyin. Dənizdə boğularkən iradəm güc eyləməz, hər dalğada məhv elədim mən nə qədər hüceyrələr. Ona bağlanıb qərq oluram, deyəsən dəli oluram, mən dəli oluram. Yıxılara getdin bu yolda, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün bir yol var. Yıkılara gitti bu yollar, mahvolur bu yolda milyonlar. Hiç ne için hele geç değil, hemşe çıkış için dost bir yol var. Yıxılara getdin bu yolda, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün bir yol var. Dostların gözünün önündə bir-bir ölüb gedirlər. Qurtara bilər inan ki, ən azı həyatı bu rap. Kosmos uçmaq daha rahatdır, rezerv edirlər. Şəhərin kassalarında 10 manata VIP bilet. Oyan dostum, həyatın yarıda bitmədən 25 yaşında beyin quruyur, çürüyür bədən. Sənin gəlir üstündən ətir əvəzinə dərman qanıyır. 15 yaşlı uşaq indi kitabdan çox dərman tanıyır. Necə yaxşı əhatələrdən söküb də aldılar səni. Xəyalını qurmadığın yüksəkliyə qaldırar səni. Və bir gün qanadlarını tanrı qırıb tullayan zaman de görüm kim olacaq yıxıldıqda qaldıran səni. Rusulət oynayır o həyat ilə risk edəndi. Ağrı hiss edən deyil amma valideynləri hiss edəndi. Heç vaxt qaraltıb da öz həyatımı qaraltmadım. Səni pis göstərən şey də güzgü deyil şişədəndi. Damarını eynəliyib bir küt üstü dartdığın zaman dünyadan uzaqlaşıb görmürsən qəribə halını. Və bir də geriyə dönüb dünyana baxdığın zaman görürsən ailən dağılıb, uşağın əlindən alınıb. Yıxılara getdin bu yolda, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün bir yol var. Yıkılara gitti bu yollar, mahvolur bu yolda milyonlar. Heç ne için hele geç değil, hemşe çıkış için dost bir yol var. Yıxılara getdin bu yolda, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün bir yol var. Düşünürəm ki sonum olarmı dəryanın kimi, bu tamam başqa tüstüdür, bu deyil qəlyanın kimi. Bu elə bir əvəzdir ki bil, məni ona tələsdirir. Ağrım sümüyümədək, bunu bədəndə hər yanım bilir. Görəsən səbəbi nə idi, narko dünya mahnısıydın ağılbazın. Məni də məhv eləyin, tez arxamda quyumu qazın. Maqazin xəbərlər, adımı ifşa, mənə də bir oyun qurun, bax elə bir oyun yazın. Bilərək səhv eləyim, baxanda yaxşı görürdüm, bu zibildə hakimləri məhv eləyib. Deyinim hər bir gəncə, elə bir səhv eləyin ki, bacarıb sonunda siz öz-özünüzü əhv eləyin. Dənizdə boğularkən iradəm güc eyləməz, hər dalğada məhv elədim mən nə qədər hüceyrələr. Ona bağlanıb qərq oluram, deyəsən dəli oluram, mən dəli oluram. Yıxılara getdin bu yolda, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün bir yol var. Yıkılara gitti bu yollar, mahvolur bu yolda milyonlar. Hiç ne için hele geç değil, hemşe çıkış için dost bir yol var. Yıxılara getdin bu yolda, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün bir yol var. Dostların gözünün önündə bir-bir ölüb gedirlər. Qurtara bilər inan ki, ən azı həyatı bu rap. Kosmos uçmaq daha rahatdır, rezerv edirlər. Şəhərin kassalarında 10 manata VIP bilet. Oyan dostum, həyatın yarıda bitmədən 25 yaşında beyin quruyur, çürüyür bədən. Sənin gəlir üstündən ətir əvəzinə dərman qanıyır. 15 yaşlı uşaq indi kitabdan çox dərman tanıyır. Necə yaxşı əhatələrdən söküb də aldılar səni. Xəyalını qurmadığın yüksəkliyə qaldırar səni. Və bir gün qanadlarını tanrı qırıb tullayan zaman de görüm kim olacaq yıxıldıqda qaldıran səni. Rusulət oynayır o həyat ilə risk edəndi. Ağrı hiss edən deyil amma valideynləri hiss edəndi. Heç vaxt qaraltıb da öz həyatımı qaraltmadım. Səni pis göstərən şey də güzgü deyil şişədəndi. Damarını eynəliyib bir küt üstü dartdığın zaman dünyadan uzaqlaşıb görmürsən qəribə halını. Və bir də geriyə dönüb dünyana baxdığın zaman görürsən ailən dağılıb, uşağın əlindən alınıb. Yıxılara getdin bu yolda, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün bir yol var. Yıkılara gitti bu yollar, mahvolur bu yolda milyonlar. Hiç ne için hele geç değil,
Həmişə çıxış üçün dost bir yol var. Yıxılaraq getdin bu yolda, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün bir yol var. Düşünürəm ki sonum olarmı dəryanın kimi. Bu tamam başqa tüstüdür, bu deyil qəlyanın kimi. Bu elə bir əvəzdir ki bil, məni ona tələsdirir. Ağrım sümüyümədək, bunu bədəndə hər yanım bilir. Görəsən səbəbi nə idi? Narko dünya mahnısıydın ağıl basın. Məni də məhv eləyin, tez arxamda quyumu qazın. Maqazin xəbərlər, adımı ifşa. Mənə də bir oyun qurun, bax elə bir oyun yazın. Bilərək səhv eləyim, baxanda yaxşı görürdüm. Bu zibil daha kimləri məhv eləyib. Deyinim hər bir gəncə, elə bir səhv eləyin ki, bacarıb sonunda siz öz-özünüzü əhv eləyin. Dənizdə boğularkən iradəm güc eyləməz. Hər dalğada məhv elədim mən nə qədər hüceyrələr. Ona bağlanıb qərq oluram, deyəsən dəli oluram, mən dəli oluram. Yıxılara getdin bu yolda, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün bir yol var. Yıxılara getdi bu yollar, məhv olur bu yolda milyonlar. Heç nə üçün hələ gec deyil, həmişə çıxış üçün dost bir yol var. Tamam. Vor der Tür stehen rund 1000 Mann. Bitches gibt keinen Kuss auf die Hand. Nur Fotos plus Autogramm.